Bu sırf ictimai bir aksiyadır, sırf ictimaiyyətin bu sahəyə olan diqqətidir və onlar qoyduğu, o aksiya iştirakçılarının qoyduğu tələblər əməl olunmayana qədər o aksiyaların davam etdirilməsi nəzərdə tutulub. Qoyulan tələblər də hər hansısa bir qeyri-qanuni, qeyri-adi tələblər deyil. Qanunsuz istismarın, təbii ehtiyatların istismarının qarşısının alınması və bununla bağlı müvafiq qurumlar tərəfindən, o cümlədən həmin qurumlardan biri də Ekologiya Təbii Sərvətlər Nazirliyidir, həmin ərazilərə baxış keçirilməsi, monitoring aparılması, qiymətləndirmə işinin aparılmasına şərait yaradılması. Hələ ki, bununla bağlı məndə olan məlumata əsasən, irəliləyiş yoxdur, amma aksiyaların keçirilməsi birbaşa ictimai fəalların işidir, onların belə deyək ki, təklifi əsasında həyata keçirir.